Alkadiyen, ümumi formulu SNH-2'di. N 3'dən başlayır. Alkadiyenlərdə digər nümayəndələrdən fərqli olaraq 2 dənə 2 qat rabitəsi var. Bu şəkildə indi hidrogenləri qeyd eləmirəm, 2 dənə 2 qat rabitəsi var. İndi məsəl üçün C3H4, C4H6, C5H12 və s. Alkadiyenlərin sonu adından da məlumdur, diyenlə qutaracaq. Məsəl üçün propadiyen, butadiyen, pentadiyen və s. Sadəcə 2 qat rabitənin yerin 4-dən başlayaraq 2 qat rabitənin yerini deyirik. Dedik ki, 2 qat rabitənin quruluşuna görə, məsəl üçün, ola bilər 2 qat rabitə qonşu ola bilər. Məsəl üçün, diyenlər 3 yerə bölünür, kumulə, konyuga, izolə. Kumulə də 2 qat rabitələr qonşu olur. Baxın. Konyuga da 2 qat rabitələr arasında 1 sigma rabitə var. 1 sigma rabitə var. İzolədə isə 2 qat rabitələr arasında 2 və daha çox sigma rabitə var. Hidrogenlərin yazmıram ki, vaxt getməsin. Baxaq, kumulədə aşağılar. Baxın, 1 pi rabitəsi var, demək SP2-dir. 2 pi rabitəsi var, demək SP-dir. 1 pi rabitəsi var, SP2-dir. Baxaq, burada 1 pi rabitəsi var, SP2. Pi rabitəsi buna da aiddir, SP2. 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 İndi buna baxaq, izolədə. SP2, SP2, SP3, pi rabitəsi yoxdur. SP2, SP2. Fikir verdinizsə, kumulədə bir dənə SP hibrid orbitalı var. SP hibrid orbitalı var. Konyugədə SP hibrid orbitalı yoxdur. İzolədə SP3 hibrid orbitalı var. Yəni, bunun davamını da gətirə bilərik. Buradan bir CH3 yaza bilərik və s. Adlandırılması. Baxaq, birinci sadədən başlayaq. Baxırıq ki, bu 4 karbonludur. Demək, bu butadiyendir. Bunun adlandırılması butadiyen 1-3-dür. Butadiyen 1-3. Niyə 1-3? Çünki 2 qat rabitə bir birinci karbondan başlayır, bir üçüncü karbondan başlayır. Ona görə bunun adı olur butadiyen 1-3-ü və ya, yenə deyirəm, hidrogenləri yazmıram, vaxt ikisi olmasın. Baxın, butadiyen nömrəliyək 1, 2, 3, 4. Baxın, butadiyendir. Butadiyen 2 qat rabitə 1-1-dən başlayır, bir də 2-dən başlayır. Oldu butadiyen 1-2. Keçək bu birisinə. Alkanlarda olduğu kimi də sadəcə burada 2 qat rabitələrin yerlərini deyirik. Baxın, nömrəliyirik. Radikal yaxın olan yerdə nömrəliyirik. 2 də metil var. 2 metil. Yenə 4 karbonlu olduğuna görə. Butadiyen. 2 qat rabitə 1-1-ci karbondadır. 1 də 3-cü karbondadır. 2 metil, butadiyen 1-3. Və ya, baxaq bura. 1-2-3 4. 2 də xlor var. 2 xlor. Butadiyen. 1 3. Bir də ən əsas bunların tarixi adları var. Butadiyen 1-3-ün tarixi adı. Buradan yuxarıdan qeyd edirəm. Divinildir. 2 metil butadiyen 1-3-ün adı. İzoprendi. Və yaxud təbii kauçukun monomeri də deyirlər. Axırıncı 2 xlor butadiyenin adı da tarix adı xlorprend. İzomerlik. İzomerlik yadınızdadırsa demişdik ki, tərkibi, sayı, eyni, quruluşu fərqli olanıdır. Alkadiyenlərdə quruluşu izomeri var. Quruluşu izomeri odur ki, 2 qat rabitələrin yeri eyni olsun, sadəcə quruluşu, maddənin quruluşu fərqli olsun.
Məsəl üçün bu maddəyə baxaq. Baxaq 1, 2, 3, 4, 5 karbonludur. Bu da 1, 2, 3, 4, 5 karbonlu. Yalnız quruluşları fərqlidir. Məsəl üçün bunun adı pentadien 1, 3-dür. Bunun adı 2 metil butadien 1, 3-dür. Yalnız quruluşlarına görə fərqlidir. Sonra var vəziyyət izomeri. Vəziyyət izomeri odur ki, iki qat rabitənin vəziyyət fərqli olur. Baxın, burada iki qat rabitə birinci və üçüncü karbondan başlayır. Burada isə iki qat rabitə birinci və ikinci karbondan başlayır. Yəni, iki qat rabitənin vəziyyətinə görə fərqlənir. Buna da vəziyyət izomer deyirlər. Sonra var siniflər arası izomer. Siniflər arası izomer, alkadiyenlər, alkinlərlə siniflər arası izomerdir. Baxın, ikisində hər ikisinin formulu eynidir. Hər ikisində 3 karbon və 6 3 karbon və 4 hidrogen var. Baxın, alkadiyində 2 dənə 2 qat rabitə var, alkində isə 1 dənə 3 qat rabitə var. Yəni gələcək dərslərimizə keçəcəyik. Sonra gələk alınmasına. Sənayedə alınması neftin, neft məhsulunun pirolizindən alınır. Sonra etil spirtinin həm dehidrogenləşməsi, həm də dehidratlaşmasından alınır. Buna Lebedev reaksiyası deyilir. Qısaca alınır C4H6, yəni açıq formada yazsaq divinil pilus su pilus hidrogen. Bu reaksiya həm dehidrogenləşmə, həm də dehidratlaşma deyilir. Çünki reaksiya nəticəsində həm su əmələ gəlir, həm hidrogen əmələ gəlir. Sonra alkanların dehidrogenləşməsindən alınır temperatur katalizator iştirakı ilə. Alınır CnH2n-2 plus 2 mol H2. Laboratoriyada nəzə alınır? Dihalogenli törmənin üzərinə qonşu olmayan dihalogenli törmənin üzərinə kalium OH-ın spirtdə məhlun gəlir. Qısaca siz belə fikirləşin. Xloru qopardım, bura bir iki qat rabitə yazın. Xloru qopardım, bura bir iki qat rabitə yazın. Yəni belə bir şey alınır. Yəni butadien 1-3 plus kalium xlor plus su əmələ gəlir. Özün mütləq fikir verin, spirtdə məhlul olsun. Gəlin kimyəvi xassəsinə. Birləşmə və polimerləşmə. Alkadiyenlər birləşmə və polimerləşmə reaksiyasına daxil olur. Baxın, çox sadədir. Üstünə 4 dənə brom və yaxud 4 dənə hidrogen və yaxud 4 mol 4 dənə daha doğrusu xlor fərqi yoxdur. Baxın, pirabitə qırılır. 1 brom bura birləşir, 1 brom bura birləşir. Burada da pirabitə qırılır. Bu pirabitədir. Pirabitə qırılır. 1 brom bura birləşəcək, 1 brom da bura birləşəcək. Yaxşı, qısaca belə olur. Brom, brom. Pirabitələr qırıldı. Bəs temperatur 40 dərəcədən yuxarı olanda 1 mol brom üstünə gələndə yadınızda qalsın, bromlar 1-ci və 4-cü karbona birləşir. Əgər 0 dərəcədən aşağı olarsa 1-ci və 2-ci karbona birləşəcək. Yadınızda qalsın, bromun əvəzindən xlor götürə bilərik, su götürə bilərik, H-xlor götürə bilərik, H-brom götürə bilərik, hamısında eyni olacaq. Temperatur 40 dərəcədən yuxarısa 1-ə 4-ə birləşir, temperatur 0 dərəcədən aşağısa 1-ə 2-ə birləşir. Yəni nə formada yazım? Baxın, 1-ci və 4-cü karbona birləşir. Pirabitə qırılır, 1 brom bura birləşir. Burada da pirabitə qırılır, 1 brom da bura birləşir. Bu iki qırıq xətlər ortada birləşir. Yəni bu şəkildə. 1 brom bura birləşir, 1 brom bura birləşir, pirabitə qırılır, ortada birləşir. Baxaq, alkadiyen əgər 0 dərəcədən aşağı pirabitə qırılır, 1 brom bura birləşir. 1 brom da bura birləşir. Daha doğrusu 1-ci və 2-ci karbona 1 brom bura birləşdi, 1 brom bura. Yəni buradakı pirabitəsinə, yəni əlimizi vurmuruq. Pirabitəsi qırıldı, 1 brom bura birləşir, 1 brom bura birləşir. Alkadiyenlərin üzərinə 1 mol hidrogen gəlsək, alken alınacaq. Alkadiyenlərin üzərinə 2 mol hidrogen gəlsək, alkan alınacaq. Eyni ilə hidrogenin bromla, xlorla, H-xlorla, H-bromla əvəz etmək olar. İndi yanma reaksiyasına baxaq. Alkadiyenlər yananda təbii ki, yanma prosesi odur ki, üstünə oksigen gəlirik. Alınacaq həmişə kimi, yəni karbon qazı və su.
Baxın, burada N dənə karbon var. Bura N düşür. Hidrogen 2N-2'dir. Bura N-1 düşür. Oksigenlere hesablasa 2N dənə burada oksigen var. N-1 burada oksigen var. Toplasa 3N-1. 2'ye de bölürük. 3N-1/2. Oksidləşməsi isə yenə alkadiyenləri bromlu su və kalium permanqanatından təyin edirik. Oksidləşməsi kalium permanqanat iştirak ilə, yəni təyini həm kalium permanqanat, həm də bromlu su iştirak ilə təyin edilir. Alkadiyenlər polimerləşir. Pir aptası olduğuna görə polimerləşir. Alkadiyen, mən qısaca poli yazıram. Polimerləşəndə alınır kauçuk. Məsəl üçün, deyək ki, butadiyen polimerləşəndə təbii ki, temperatur katalizator iştirak ilə polimerləşəndə alınır polibutadiyen. Demək, proses necə baş verir? Onu deyəcəm. N saydı. Baxın, buradakı pirapta qırılır, yana keçir. Buradakı pirapta qırılır, yana keçir. Bu iki qırıq piraptalar ortada birləşir. Olur adı polibutadiyen və yaxud butadiyen kauçuk. İkinci, izopren. Elə eyniyle xlorpren də bunun kimi olacaq. İzoprenin polimerləşməsi. Yenə deyirəm, temperatur katalizator iştirakı ilə alınır polibutadiyen kauçuk. 2 metil, daha doğrusu başlayın. Demek izoprenin polimerləşməsindən poliizopren və yaxud izopren kauçuku alınır. İzopren əvəzən burada xlor götürsək, xlorpren kauçuku alınacaq. Sonra demek təbii kauçuk nədir? Elə izoprendir. İzopren əgər polimerləşəndə sis formadadırsa, bu təbii kauçuk adlanır. Eyni ilə divinil, yəni butadiyen 1-3 sis formadadırsa, bunun adı divinil. Transformadadırsa buna butadiyen kauçuk adlanır. Sonra bunlara uşaqlar, həm də sintetik kauçuklar deyilir. Demek alkadiyenler dedi ki, polimerləşdi, kauçuk alınır. Əgər kauçukun üzərinə kükürt gəlsək, alınacaq rezin. Bu reaksiya vulkanlaşma reaksiyası deyilir. Əgər biz kükürdü artıq miqdarda götürsək, alınacaq ebonit. Ebonit de ki, qeyri-elastik olur. Sonra indi alkadiyenlərin kütləsinin hesablanmasına gələk. Məsələn, alkadiyenlərin ümumi formulu dedik ki, CnH2n-2-dir. N 3-dən başlayır, bunu bilirik. Karbon 6-12, kütləsi hidrogen 1-1. İndi emrini hesablayaq. Karbonun kütləsi 12-dir. N-ə vuranda 12-n üstə gəl. Hidrogenin kütləsi 1-dir. 2-n-2-yə vuranda elə 2-n-2 eləyir. Cəmi 14N-2. Proton. Karbonda 6 proton var. N-ə vuranda 6N. Hidrogenlə 1 proton var. 2N-2-yə vuranda elə 2N-2 eləyir. Cəmi 8N-2. Neytron. 6 dənə neytron var. N-ə vuranda 6N. Hidrogenlə 1. Biz ki, hidrogenlə neytron yoxdur. Ona görə 0 olaraq qalır. Polyar və ya sigma rabitə karbon hidrogen arasında sayları demək olar eynidir. Yəni hidrogenlərin sayı qədər 2-2. Qeyri polyar
qeyri polyarda karbon-karbon arasında ki sigma rabitədir. Karbon-karbon arasında. Stadiyo başlayın. Karbon-karbon arasında sigma rabitə ayrı olur burada. Polyar rabitə uşaqlar karbon arasındakı xətləri sayırıq. Yəni buradakı karbon arasında xətlər bir nümunə yazım. Yəni yaxşı başa düşməyiniz üçün bir nümunə yazım. Baxın 3 dənə karbon var, arasında 4 dənə xətt var. Yəni 4 dənə rabitə var belə deyək. Ona görə N plus 1 olacaq. Bəs sigma rabitə karbon-karbon arasında yadınıza demişdim ki, həmişə əgər açıq quruluşdadırsa N minus 1 olacaq. Baxın 3 dənə karbon var, arasında 2 dənə sigma rabitə var. Bu deməkdir ki N minus 1. Sonra başqa hibrid 4N çıx 4 olacaq. Qeyri hibrid 2N plus 2 olacaq. Atom sayı bu asandı. Demək N 2N minus 2 elədi 3N minus 2. Alkadiyenlərdən dedik ki divinil qazdı, izopren mayedir. Biz də demişdik ki karbohidrogenlərin hamısına aiddir. Kütlə artdıqca izomerlik, qaynama temperaturu, sıxılıq artır.